Artıq 16 gündür ki, ATV kanalında yayımlanan Maşın Reality Show'su sona çatmaq üzrədir. Bugün final gecəsi olacaq. Müğənni Roza Zərgərli və blogger Hüseyin Əzlovlu arasında gedən mübarizənin nəticəsi açıqlanacaq. Baku WS haber verir ki, Maşın Reality Show'sunun bu mövsümünün iştirakçısı Müğənni Əli Mürəliyev Modern As saytına verilişin nəticələri ilə bağlı öz fikirlərini bölüşüb. Açığı Maşın Show'dan ayrılandan sonra verilişi izləməmişəm. Proseslərdən xəbərim yoxdur. Lakin mənə elə gəlir ki, Roza Zərgərli bugün Maşın Şoada məğlub olan tərəf olacaq. Düşünürəm ki, Roza dözməz, incidəcəklər onu. Əli Mürəliyevin fikrincə, Maşın Şoada əslində Roza Zərgərli qalib gəlməlidir. Çünki o ağıllı qadındır, adamı yoldan çıxardır. Bunu belə et, onu belə et deyib adamı başa salır. Qeyd edək ki, verilişin dünənki buraxılışında Roza Zərgərli, Uran və Hüseyin Nəzdoğlu'nun mübarizəsi zamanı əlini çəkən şəxs rapper Uran olub. Onun mübarizədən imtina etməsi səbəbi səhhəti ilə bağlıdır. Hazırda avtomobil ətrafında olan Roza və Hüseyin saatlardır ayaq üstə mübarizəyə davam edirlər.